أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Ey kitab əhli, dininizdə ifrata varmayın və Allah barəsində yalnız həqiqəti deyin. Məryəm oğlu İsa Məsih ancaq Allahın elçisi, onun Məryəmə göndərdiyi ol kəlməsi və onun tərəfindən göndərilən bir ruhdur. Allaha və onun elçilərinə iman gətirin və Tanrı üçdür demeyin. Batil əqidənizə son qoyun. Bu sizin üçün xeyirli olar. Həqiqətən Allah tək ilahdır. O pakdır, müqəddəsdir. Övladı olmaqdan uzaqdır. Göylərdə və yerdə nə varsa, ona məxsusdur. Qoruyan olaraq Allah yetər. Allah üçlüyün üçüncüsüdür deyənlər artıq kafir oldular. Halbuki tək ilahdan başqa ibadətə layiq olan heç bir məbud yoxdur. Əgər onlar dediklərinə son qoymasalar, onlardan kafir olanlara mütləq ağrılı-acılı bir əzab toxunacaqdır.